Mayın 16-sında axşam saatlarından başlayaraq gecə ərzində Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhə xəttinin Ağdam istiqamətində mövqeylərimizi və müdafiəmizin dərinliyində yaşayış məntəqələrimizi müxtəlif çaplı minnatanlardan intensiv atəşə tutub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, eyni zamanda düşmən tərəfindən tətbiq edilən döyüş pilotsuz uçuş aparatlarının keyfiyyəti aşağı olduğundan, onların istifadəsi nəticəsində heç bir zərər dəyməyib. Dərhal görülmüş cavab tədbirləri nəticəsində düşmən susdurulub, silahlı qüvvələrimizin döyüş texnikasına ziyan dəyməyib və şəxsi heyət arasında itki yoxdur. Atılan mərmilər əsasən boş əkin sahələri və yaşayış məntəqələrinə yaxın ərazilərə düşüb. Müdafiə Nazirliyi bildirir ki, əməliyyat şəraiti silahlı qüvvələrimizin tam nəzarət altındadır.